Salamlar, sizləri dərsimizdə xoş gördük. Mən Anar Həsənov. Bu gün sizə belə bir maraqlı üçbucaq sualının izahını verəcəm. Deməli, sualda deyilir ki, BAD bərabər yanlı üçbucaqdır və yan tərəfləri 2-dir. Sonra bir bucaq bizə verib 45 dərəcə və bütün BC parçasını köş altında 6 olaraq bizə verib. Deməli, bunu yenə də müxtəlif üsullarla yazmaq olar. Triqonometriyə də yanaşmaq olar, sinuslar teoremi ilə də yazmaq olar. Amma bu 45 dərəcə görəndə ağlımıza nə gəlməlidir təbii ki? Bərabər yanlı düzbucaqlı üçbucaq gəlməlidir. Bərabər yanlı düzbucaqlı üçbucağın qaydası necə idi? Tərəflər arasında əlaqə nə idi? Əgər bu bucaq 45 dərəcə idisə, burada 45 dərəcə idi və katetlər bərabər idi. Hipotenuz katetin köş altında 2 qatı idi. Baxın, fikir verin. Mən götürüb B təpəsindən bu 45 dərəcədən istifadə etmək üçün hündürlüyü çəksəm, yəni hipotenuzu B-sə olan bir üçbucaq qururam, bura bir H deyək, onda, buranı biraz böyüdüm, onda fikir verin, bu üçbucaq alınır burada, bir düzbucaqlı üçbucaq alınır, 45-45 üçbucaq alınır və hipotenuz köş altında 6-dır, baxın, hipotenuzdan katetə keçid alınır, baxın, köş altında 2-yə bölür. Hipotenuz köş altında 6 olduğuna görə katetlərimiz burada olur, köş altında 3, yəni baxın, bura köş altında 3 olur. İndi bura köş altında 3 olanda 90-ın qonşusu da 90 olur. Baxın, burada bir düzbucaqlı üçbucaq var. Hansı düzbucaqlı üçbucaq? Bax, fikir verin, bir top bu, buradakı böyük bir düzbucaqlı üçbucaq var. Onun hipotenuzundan bir kateti məlumdur. Əslində, tez görmək olur. Eybi yoxdur, bunu da baxın. Buranı da 1 alarsınız. 2 ilə köş altında 3-dən Pifaqor teoremini yazsınız. Onda orada da hipotenuzun yarısı bir katetə düşdüyünə görə 30-60-90 üçbucağı yada düşür. O qaydamız necə idi? 30-un qarşısındakı hipotenuzun yarısı idi. 60-ın qarşısındakı katet isə digər katetin köş altı üç müsbi idi. Yəni, burası neçə dərəcə bizdə olur? Bax, fikir verin. Bura nə qədə olur? Burası olur 30 dərəcə. Niyə? 30-un qarşısındakı hipotenuzun yarısı idi. Onda axı, burada da düzbucaqlı üçbucaq qurmuşduq. Bura nə qədə idi? 45 dərəcə idi. İndi mən fikir verin, bunları silsəm. Baxın, bunu da silsəm. Bu bucağı nə qədə alıram? Üzrə sayın. Bu bucağı nə qədə alıram? 75. Bu da 2-2 verdiyinə görə bərabər yanlı üç bucaqdır. Onda burada 75-dir. Çünki oturacaq bitki bucaqlar bərabərdir. Onda təpəyə neçə dərəcə qalır? 30 dərəcə qalır. Yəni, o 75, 75 və 30 olan bir üç bucaqmış. Belə, bu izah da bu qədər. Növbəti izahlarda görüşərik. Hər birinizə uğurlar.